Nəhayət ki, mən də ölkəyə səs salan pambıq kimi yumşaq Peachy Boom uşaq bezindən aldım. Brend ölkəmizə yeni daxil olmasına baxmayaraq artıq keyfiyyətli uşaq bezləri siyahısındadır. Məhsul Böyük Britaniya sertifikatlıdır və qeyd etməliyəm ki, bu sertifikat hər uşaq bezində olmur. Mən yoxlamaq üçün sınaq paketindən aldım. Paket gördüyünüz kimi o qədər sıx bağlanıb ki, heç cürə əlimlə aça bilmədim. Sınaq paketinin içində 3 ədəd bez çıxır. Məhsula ilk toxunanda doğrudan da keyfiyyəti hiss etmək mümkündür. Sanki pambıqdır. Kaş ki yumşaqlığını ekrandan sizə göstərə bilərdim. Gələk özəlliklərinə. Peachy Boom bezimiz dermatoloji olaraq test edilib, həm gecə, həm də gündüz istifadəyə uyğundur. 12 saat sızmalardan etibarlı müdafiə edir. Tərkibində ətir, boya və digər toksinlər yoxdur. Bitki mənşəlidir, heyvanlar üzərində test edilməyib. Yan hissələr göründüyü kimi elastikdir. Bu da uşağın bədəninə tam oturaraq sızmaların qarşısını almağa kömək edir. Məni tanıyanlar bilir ki, izləyicilərimə hər məhsulu tövsiyə eləmirəm. Əgər tövsiyə edirəmsə, deməli mənim testimdən uğurla keçib. Məhsulu bir marketdən əldə edə bilərsiniz. Həmçinin brendlə ətraflı tanış olmaq üçün açıqlama hissəsinə link yerləşdirəcəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.